Bu gün Dövlət İmtahan Mərkəzi tərəfindən tam orta təhsil səviyyəsi üzrə növbəti buraxılış imtahanları keçiriləcək. Ağdaş, Beyləqan, Cəlilabad, Görənboy, Qobustan, Səlyan, Ucar, Xaçmaz, Zaqatala rayonlarında və Naftalan şəhərində reallaşacaq. İmtahanda 8790 şagirdin iştiraki nəzərdə tutulur. İmtahanlar saat 11-də başlayacaq. Buraxılış rejimi saat 10:45-də başa çatır. Bundan sonra gələn iştirakçılar imtahan binasına buraxılmır klaviliyin və təmas hallarının qarşısının alınması məqsədi ilə imtahan iştirakçıları üçün imtahan binasına müxtəlif daxil olma vaxtları müəyyən edilib və imtahan iştirakçısının buraxılış vəsiqəsində həmin vaxt göstərilib. İştirakçılar imtahana tibbi maska ilə gəlməli və onlardan düzgün istifadə etməlidilər. Xatırladaq ki, bu gün və sabah ölkənin 26 şəhər və rayonunda buraxılış imtahanı keçiriləcək. İmtahanların reallaşacağı şəhər və rayonlarda ümumiydə 126 imtahan binası, 2055 imtahan zalı, imtahanların idarə olunmasına 126 ümumi imtahan rəhbəri, 340 imtahan rəhbəri, 2548 nəzarətçi müəllim, 126 bina nümayəndəsi ayrılıb. Ehtiyat tədbirləri çərçivəsində imtahan binasına daxil olan iştirakçıların məsafədən ölçə bilən elektron termometr də la bədən hərarətləri yoxlanılacaq, zəruri dezinfeksiya edici vasitələrdən istifadə olunacaq.